Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva bugün paytaxtda İnturist otelinin açılışında iştirak ediblər. Prezident İlham Əliyevə otel barədə ətraflı məlumat verilib. Yeni otel vaxtilə keçmiş SSR-də çox məşhur olan Bakıdakı İnturist mehmanxanasının arxitektur üslubunda inşa edilib. Dövlət başçısı oteldə yaradılmış şəraitlə tanış olduqdan sonra otelin kollektivi ilə də görüş keçirib.